Mərhəmətli sehr ulduzu, Hindistan əhlinin başına acı bir müsibət gəlib. Cüzə mazarından cəmaat qırılıb qurtarır. Bir yol göstər, köməyinə ehtiyacım var. Sehr ulduzu bir xeyli fikirləşəndən sonra dedi, Yaşılbaş, dediklərimə diqqətlə qulaq as. Dərviş paltarı giyinib, gedərsən Hindistan hökmdarının huzuruna. Deyərsən, mən göy oğluyam, göydən gəlmişəm ki, bu dəhşətli azara dərman eləyəm. Hökümdar sənə inanmasa, bir əlini göyə qaldır və mənə əmr et ki, bir anlıq yağış yağdırım, mən yağış yağdıracam. Bundan sonra hökümdar sənə mütləq inanacaq. Sonra qoy şəhərdə car çəkdirsin ki, sübh tezdən yağan yağışdan şəhər əhlinin hər biri heç olmasa, Bircə qurtulmuşsun, sonrasını özün görəcəksən. Haydi, deyə olan hökmdarın huzuruna, işin avand olsun. Mən dərviş paltarı geyinib, Kuşan hökmdarın yanına getdim. Sehr ulduzu necə demişdisə, eləcə də etdim. Hökümdarın üzündən bildim ki, o mənə inanmaq istəmir. Elə ki, əlimi göyə qaldırıb, sehr ulduzuna əmr etdim ki, bir anlıq yağış yağdırsın. Bir yağış başladı, bir yağış başladı, gəl görəsən. Saray əhli hamısı qaçdı ki, həmin yağışdan ağızlarını alsınlar, amma yağış kəsdi. Hökümdar mənə inandı. Hamı mənə müqəddəs bir varlıq kimi səcdə eləməyə başladı. Kuşan hökümdar carçılarına əmr etdi ki, bütün şəhər əhlini xəbərdar eləsinlər. Xəbərdar eləsinlər ki, sübh tezdən yağan yağışdan hərə bir qurtum da olsa içsin. Özü isə məni müqəddəs qonaq kimi saraydan heç yerə buraxmadı. Sübh tezdən oldu, göydən leysan yağış başladı. Hamı evlərdən özünü bayra atdı ki, bu müqəddəs sudan daha çox içsin. Bütün Hindistan əhli yağışın altındaydı. Birdən yağış kəsdi. Hökümdar və saray əhli məndən xahiş elədilər ki, yağışı yenə yağdırım. Mən hamını sakitləşdirdim ki, bu azarı yox eləməyə bəs edər. Hamı bütün günü səbirsizliklə gözlədi. Gözlədilər ki, görəsən bugün ölən olacaq, yoxsa yox. Həqiqətən də möcüzə baş verdi. Hər gün yüzlərlə adam ölən ölkədə, bu gün bir nəfər də olsa ölmədi. Həmin gündən sonra bir kəs də olsun cüzəm azarına tutulmadı. Hindistan əhli sarayın qarşısına toplaşıb, hökümdardan məni tələb elədilər ki, minnətdarlıq bildirsinlər. Hökümdar bu fikri mənə söyləyəndə ona dedim, Tələsməsinlər, bir gün də gözləsinlər. Həmin gecə isə hökümdardan xahiş elədim ki, mənim yerimi açıq havada, ulduzların altında saldırsın. Hökümdar istədiyimi yerinə yetirdi. Mən gecənin bir yarısında göyə qayıtdım. Göydən baxanda gördüm ki, Hindistan məmləkətinin üstündən yaşıl tüstü yavaş-yavaş yox olub gedir.
Çok sevindim. Güneş ana, mən sənin tapşırığını yerinə yetirdiyimə görə və göylərimizi dəhşətli, yaşıl tüstüdən təmizlədiyimə görə özümü xoşbəxt sayıram. Yaşılbaş, oğlum, çox sağ ol ki, Hindistan məmləkətini belə bir bəladan qurtara bilmişsən və həm də göyümüzü onun yaşıl tüstüsündən azad eləmişsən. Çəhrayın hikayəti. Günəş daha sonra üzünü göylər oğlu Çəhraya tutub dedi: Cəhanın ən gözəl rəngi olan Çəhrayı rəng. Aləmə bərəkət verən torpaq rəngli Çəhray. De görüm getdiyin yerdə nələr gördün? İnsanların arasında başına nələr gəldi ki, rəngin dəyişdi bozardın? Getdiyin məmləkətdə qan qadanı silə bildinmi? Kimlərə ümid verdin? Kimlərə həyat verdin? Kimləri məyus elədin? Özünə dost mu qazandın? Yoxsa düşmən? Çörək verməyə mi bais oldun? Yoxsa çörək almağa? Əhli məmləkət gəlişindən şad oldu mu? Yoxsa yasa batdı mı? Altıncı qardaş Çəhray Qaraçı haqqında hikayətinə belə başladı. Ey göyləri yerləri nura qərq edən günəş ana, gördüklərim dəhşət idi. Mən müsibətlər gördüm, acılar çəkdim. Kaş kar olaydım, onları eşitməyəydim. Kaş kör olaydım, onları görməyəydim. Eşidin gördüklərimi, sizə də danışım. Mən üstünə alov od almış Mərcan adasına getdim. Adaya ancaq gəmi ilə getmək olur deyə, mən də gəmi ilə gedib adaya çatdım. Bura ada olsa da, böyük bir məmləkət idi. Adaya yaxınlaşanda gördüm meşələr od tutub yanır. Gəmidən təzəcə düşmüşdüm, üzü bağlı bir qız mənə kənara çəkib dedi. Ey insan, cavansan, sənə yazığım gəlir. Ona görə də sənə deyirəm, tez burdan çıxıb getməlisən. Səni böyük faciə gözləyir. Soruşdum, qız, mən heç bir faciədən qorxmuram. Danış görüm, niyə belə qorxa-qorxa danışırsan? Nə baş verib burada ki, hər tərəf od tutub yanır? Özünə yazığın gəlsin, cavan. Mən başımıza gələnləri sənə danışana qədər gəlib sənə aparıb Allahlara qurban kəsəcəklər deyib məni qorxutmaq istədi. Mən onu sakitləşdirdim. Nə danışırsan, heç adamı da Allahlara qurban kəsərlər? Hansı vəhşləşmiş məxluq özündən belə bir əməl çıxarıb? Tanrı birdir və onun yaratdığı hər bir insanın canını onun özündən başqa kimsə ala bilməz. Mən bunu deyəndə qız lap ürəkləndi. Ey cavan, and iç ki, sözümü, sirrimi bu adada bir kəsə açmayacaqsan. Bunu deyəndə mən bu üzü bağlı qızdan daha heç nə gizlətmədim. Məndən heç nə gizlətməyə bilərsən. Mən göylər oğluyam. Sizin köməyinizə gəlmişəm. Hər şeyin düzünü mənə deməlisən ki, məmləkətinizi qan qadadan qurtara bilim. Qız bunu eşidən kimi üzünü açdı. Öz adını və kim olduğunu dedi. Qız məmləkətin əvvəlki başçısı gözəl Asiman idi. Asimandan məmləkətdə baş verənlərdən danışmasını xahiş elədim. Qız göz yaşları içərisində danışmağa başladı.
ey göylər oğlu. Mənim məmləkətim ən gözəl diyarlardan biri olub. Hamı gözəl yaşayırdı. Bir gün balıqçılar balıq tutanda dəryadan bir sandıq tapdılar. Sandığı açanda içərisindən bir qara oğlan çıxdı. Onun 10 yaşı olardı. O bizim danışığımızı, biz də onun danışığını başa düşmürdük. Qara oğlanı apardılar başçının, yəni atamın yanına. O köməkçilərinə əmr etdi ki, oğlanı yedirsinlər və yavaş-yavaş ona dilimizi öyrətsinlər. Bir müddətdən sonra oğlan dilimizi öyrəndi. Başçıya dedi ki, mən qaraçı tayfasındanım və məni atamın düşmənləri qoyublar sandığa, atıblar dənizə. Elə vaxtdan da oğlanın adı Qaraçı qaldı. İllər keçdi, oğlan böyüyüb 16 yaşlı yaraşıqlı bir oğlan oldu. Mən bu axmaq başımla bir könüldən min könülə oğlana aşıq oldum. Atam bizə xeyir dua verib toyumuzu elədi. Atam çox qocalmışdı. Bir müddət keçəndən sonra öldü. Və vəsiyyət elədi ki, yerinə mən başçı olum. Atam ölən kimi tayfa başçıları yığılıb, məni başçı seçdilər. Amma elə ki, hamilə oldum, ərim qaraçı mənə dedi, sən hamiləsən, belə vəziyyətdə tayfalara başçılıq eləməyin həm ayıbdır, həm də günahdır. Ona görə də bütün tayfa başçılarını yığ, onlara de ki, tayfalara başçılığı mənə tapşırırsan. Mən qaraçıya inanırdım və onu çox sevirdim. Onun sözünü yerə salmadım. Bütün ada əhlini bir yerə toplayıb əyan elədim. Ey ada əhli, mən bugündən belə adaya başçılığı qaraçıya tapşırıram. Hamı onun əmrinə itayət eləməlidir. Sözlərimdən çıxmayıb hamı mənimlə razılaşdı. Həmin gündən qaraçı tayfalara böyüklük elədi. Elə o gündən də gözəl diyarımızın qara günləri başladı. Adada gündə bir iki adam yoxa çıxmağa başladı. Bu sirdən heç kəsin başı çıxmırdı. Bir gün gündoğandan adaya güclü bir qasırğa gəldi. Qasırğa bir neçə kümanı dağıtdı. Hava sakitləşən kimi qaraçı hamını bir yerə toplayıb dedi. Siz adada yaşayırsınız. Dünyadan xəbəriniz yoxdur. Heç vaxt Allahlarımıza səcdə eləmirsiniz. Onlara qurban kəsmirsiniz. Ona görə də Allahlar bizdən inciyib. Onlar bu yaxınlarda adamızı dənizin dibinə göndərmək istəyirlər. Mən ərimin qarşısında baş əyib dedim. Ey qüdrətli başçı, biz Allahımıza inanırıq və həmişə ona dua edirik ki, bizi və adamızı qorusun. Qaraçının hirsindən qara rəngi biraz da qaraldı. O dedi, yox, mən həmişə Allahlarla danışıram, onlar bizlərdən incikdirlər. Su Allahı inciyir ki, mən sizə bu boyda dəniz vermişəm, siz mənə qurban kəsmək istəmirsiniz. Torpaq Allahı inciyir ki, mən sizə bu boyda ada vermişəm, hələ bu vaxta qədər siz mənə qurban verməmisiniz. Göy Allahı ona qurban kəsmədiyimizə görə bizdən küsüb. Onlar hamısı mənə deyir ki, əgər bu günlərdə mənə çoxlu qurbanlar verməsəz, adanızı alt-üst edəcəyik. Qurbanlar isə ancaq adamlardan olmalıdır. Bunu eşidən tayfa cəmaatı zülüm-zülüm ağlamağa başladı. Başçıdan kömək istədilər. Mən ərimin üstünə qışqırdım. Sən nə danışırsan, heç adamdan da qurban olar? Başçı bundan qəzəblənib, əmr etdi ki, mənim əl qolumu bağlayıb zirzəmiyə atsınlar. Onun əmri ilə məni zirzəmiyə saldılar.
Mənim qorxudan və həyəcandan bətnimdəki körpə tələf oldu. Keşikçi yaxın adam idi. Bunu görəndə mənə təskinlik verdi. Asiman, qoy Allah özü mənim günahımdan keçsin. Amma məncə, atası qaraçı olan bir övladın dünyaya gəlməməsi daha məsləhətdir. Keşikçi çox sadiq adamdır. Gizlincə məni azad elədi. Mən də həmin vaxtdan bu balaca mağarada gizlənirəm. Keçikçi tez-tez adada olanlardan mənə xəbər gətirir. Qaraçı cəmatı aldadıb inandırıb ki, Allahlara qurban vermək mütləq vacibdir. Qaraçının əmrinə görə hər tayfa başçısı ayda ona bir qurban gətirməlidir. Əgər başçılardan hansısa qurban gətirməsə, onda onun özünü Allahlara qurban edirlər. Tayfa başçıları qorxudan onun əmrini yerinə yetirirlər. Cəmaat qaçıb meşələrdə gizlənir. Bizim meşələr çox sıx olduğundan gizlənəni tapmaq çox çətin olur. Ona görə də qaraçı əmr edib ki, meşələri yandırsınlar. İndi mənim doğma adam ot tutub yanır. Mən necə ağlamayım? Asiman bütün bunları göz yaşları içərisində danışdı. Mən Asimana ümid verdim ki, onun məmləkətini qaraçının zülmündən mütləq qurtaracaqam. Sonra isə sehr ulduzunu köməyə çağırdım. Ona hər şeyi danışdım. Sehr ulduzu bir anda şimşək çaxdırdı. Şimşək elə şiddətli idi ki, ada bəkdən silkələndi. Adanın ən hündür yerində yerləşən qəsr şimşəyin odundan yanmağa başladı. Qəsrdəkilərin hamısı qaçıb canını qurtardı. Qaraçı qaçmaq istəyəndə isə ildırım elə çaxdı ki, onu möhkəm yerə vurdu. Qaraçı yerindəcə qapqara qaraldı və öldü. Bundan sonra yağış başladı. Yağan yağış yanan meşələri söndürdü. Asiman sevindiyindən ayaqlarıma düşüb, mənə minnətdarlıq bildirdi. Mən onu ayağa qaldırdım. Ada cəmatı Asimanı təzədən özünə başçı seçdi. Mən adanın adamları ilə halallaşıb ayrıldım. Özüm də onlara köməyim dəydiyinə çox sevindim. Üzümü göyə tutanda gördüm ki, sehr ulduzu da sevindiyindən alışıb par-par yanır. Ey müqəddəs günəş, mən sənin tapışığını yerinə yetirdiyimə və göylərimizi qan qadalı tüstüdən azad elədiyimə görə özümü xoşbəxt sayıram. Günəş, çəhrəyin bu sözlərindən daha da şölələndi. Sonra isə üzünü sarı oğlana tutub, dedi. Qardaşlar içərisində ən nurlu rəng, şəfəqlərimin rəngində olan sarı oğlan, de görüm, getdiyin yerlərdə nələr gördün? Hansı qan qadanı dayandırdın? Kimlərə ümid verdin? Kimlərə həyat verdin? Kimləri məyus elədin? Özünə dostmu qazandın, yoxsa düşmən? Çörək verməyə mi bahis oldun, yoxsa çörək almağa? Əhli məmləkət sənin gəlişindən şad oldu mu, yoxsa yasa batdı mı? Sarı oğlanın hekayəti. Yedinci qardaş sarı oğlanın Siciliya məmləkətində ot palçığı, Etna püskürməsi haqqında hekayəti. Hər yeri nura qərq edən cəhan ana,
qulaq as, başıma gələnləri sənə danışım, deyə Saroğlan hekayətinə belə başladı. Mən məmləkətinin üstündə tüstü yox, od görünən Siciliya diyarında oldum. Məmləkət elə bil Allahın qəzəbinə gəlmişdi. Gördüm ki, burada yer aralanıb, yerin altından od püskürür. Bir böyük mahal və yüz minlərlə adam qalıb od palçığının altında. Yaxınlaşıb, qolu sarıqlı bir qocadan soruşdum. Nə baş verib sizin məmləkətdə? Bu nə bəladır Tanrı tərəfindən sizə göndərilib? Qoca mənə cavab verməyərək gözlərinin yaşını tökdü. Mənim ürəyim dözmədi. Ona açıb söylədim ki, mən göydən gəlmişəm ki, sizə kömək edim. Məndən heç nə gizlətmə. Bunu deyəndən sonra qoca mənim ayaqlarıma düşdü. Ey göylər oğlu, yurdumun başına gələn bu fəlakətdən onu xilas et. Yalvarıram sənə, qoy müqəddəs göylər bizim günahımızdan keçsin. Mən qocanı ayağa qaldırıb sakitləşdirdim. Əvvəlcə danış görüm, siz bu bəlaya necə düçar olmuşsunuz? Nə günahın sahibisiz ki, başınıza od ələnir? Qoca gözlərinin yaşını silib cavab verdi. Bu, od palçığıdır. Buna başqa məmləkətlərdə vulkan deyirlər. Biz isə ona Etna deyirik. Məmləkətimiz Allahın qəzəbinə düçar olub. Eşit gör bu bəla başımıza necə gəlib. Bizim çox qəddar bir hökmdarımız vardı. O özündən güçsüz məmləkətləri həmişə işğal edər və həmin yerlərdən bizim diyara çoxlu əsir gətirib onları qula çevirərdi. Əsirlərin arasında Suriyalılar və Klikiyalılar daha çox idi. Hökmdarın amansızlığı hər yana yayılmışdı. Yerli cəmaat da qulları rəhimsizcəsinə işlədər, onlara yazıqları belə gəlməzdi. Qullar belə zülümdən artıq cana doymuşdular. Onlar son vaxtlar birləşib tez-tez üsyan edirdi. Sonuncu dəfə isə 200 minə yaxın qul üsyan elədi. Onların başçısı çox yaraşıqlı və cəsur bir igid idi. Adı Afinyon idi. Qulların dediyinə görə Afinyon müqəddəs məxluq idi. Baş verən hər bir fəlakət ona qabaqçadan əyan olurdu. Bir gün Afinyon bütün qulları bir yerə yığıb onlara dedi. Ey qullar, yatdığım gecə mən sizin hamınızı qan içərisində görmüşəm. Bundan başqa görmüşəm ki, mən sizin qisasınızı alaraq düşmənlərimizin başına od palçığı səpirəm. Onlar yanıb külə dönür. Allaha dua edin və kim necə bacarırsa qaçıb canını qurtarsın. Ertəsi günü Afinyon deyən müsibət baş verdi. Əvvəlcə rəhimsiz hökmdarın əmri və Mani Akvilinin başçılığı ilə böyük bir ordu üsyan edən qulların hamısını rəhimsizcəsinə qılıncdan keçirdi. Məmləkətdə qan su yerinə axdı. Hökmdar qul üsyanından canı qurtardığına görə sevinib bayram elədi. Qulların meyitləri ortada ola-ola ziyafətlərə başladı. Aradan bir müddət keçdi. Günlərin bir günü Siciliya məmləkətinin üstünü dəhşətli, heç yerdə görünməmiş bir bəla aldı. Qulların qanlarının ən çox töküldüyü yer aralandı. Yerdən alovlu palçıq püskürüb məmləkəti ağzına aldı. Od palçığı göylərə qədər püskürdü. Onun hündürlüyü ən uca dağın zirvəsinə qədər idi. Odundan istisindən uzaqda belə dolaşmaq olmadı. Hökmdarımız saray əhli ilə birgə elə saray qarışıb od palçığının altında qaldılar. Deyilənə görə od palçığı altında qalaraq yanıb kül olanların sayı 200 minə qədər olardı. Bu vaxtı da qırılan qulların sayına bərabər idi. Cəmaat bunu Afinyonun qisası adlandırdı. Yerdən çıxan bu od palçığı
Sicilyalıların diliyle desem, Etna hele de püskürür. Mən sehr ulduzunu köməyə çağırdım. Çox təəssüf ki, sehr ulduzu da bu ot palçığı qarşısında aciz qaldı. Günəşimlər, məmləkəti ot fəlakətindən qurtarmaq üçün onlara sənin köməyin lazımdır. Günəş bir xeyli fikrə gedəndən sonra üz tutdu yerə. O, öz məlahətli səsi ilə yer səltənətinin hökmdarını səslədi. Ey yer səltənətinin hökmdarı, böyük tanrımız göyü mənə, yeri isə sənə tapşırıb. Mənə hər yanı nur saçıb işıqlandırmağı, sənə də yer səltənətinə sahib olmağı deyib. Sənin varlığın cəhanı yaşadır. Bütün canlılar torpağının bərəkətindən yiyərək yaşayır. Sənin üstündən axar çayların, bulaqların suyundan içib dua edirlər sənə. Həmişə var olasan yer səltənəti, torpaqların bərəkətli olsun. Bugün sənin köməyinə ehtiyacım var. Son vaxtlar yerdən gələn istilər, tüstülər mənim istimi günü gündən azaldır. Şəfəq saçmağıma mane olur. Düzdür, mən yer səltənəti hökmdarının işlərinə qarışmamalıyam. Amma böyük hökmdar, səndən kiçik bir xahişim var. Əgər mümkündürsə, Siciliya məmləkətindəki göyə qədər püskürən ot palçığını dayandırasan. Günəş heç vaxt yer səltənətinin hökmdarından bir xahiş eləməmişdi. Ona görə də yer səltənətinin hökmdarı günəşə qulaq asıb dedi. Yerləri göyləri nura qərq edən günəş, bütün cəhanı isidən varlıq. Bil ki, Siciliyalılar rəhimsizliklərinə görə lənətə gəliblər. Buna görə də cəza alırlar. Amma əziz günəş, heç olarmı mən sənin sözünü yerə salım? Baş üstə günəş xanım, mən bu saat sənin xahişinə yerinə yetirib onu azaldaram. Amma mən o odu tamam söndürməyəcəyim. Qoy yolunu azmışlar, bu Etnanı yadlarında saxlayıb, bir də kimsəyə